Nuh Diyarı, Naxçıvan tədbiri çərçivəsində Türkiyə, İran və Azərbaycanı təmsil edən turizm şirkətləri və media nümayəndələrinin Naxçıvana səfəri davam edir. Naxçıvanın turizm imkanlarının tanıdılması məqsədi ilə təşkil olunan media turda Azərbaycanla yanaşı Türkiyə və İrandan da jurnalistlər iştirak edir. Media turun ikinci günü iştirakçıların təəssüratları necədir? Bununla bağlı məlumatları bizimlə birbaşa bağlantıda əməkdaşımız Ayşəm Rüstəmova çatdıracaq. Salam Ayşəm, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyir. Naxçıvandayıq. Naxçıvanın dillər əzbəri olan Şahbuz rayonu ərazisində, Zəngəzur Milli Qoruğunun ərazisindəyik. Bura oraya aiddir. Və deyim ki, düz Batabat gölünün yanındayıq. Şahbuz o adından da göründüyü kimi çox yüksəklikdə, dağların başında və elə soyuq, sərin bir hava var burada. Naxçıvanda xeyli istiydi. Şahbuza gələndə hava xeyli sərinləyib və Batabat gölü, dillər əzbəri Batabat gölü. İnanın, yol boyu gəldikcə sanki dağların üstünə xalça sərmişdilər, lalələr, lavandalar, o qədər gözəl rəng verən ki, adını bildiyim, bilmədiyim, o qədər gözəl çiçəklər vardı ki, baxdıqca baxırsan, baxdıqca doymursan, o qədər baxdım ki, göz yaddaşıma onları köçürə bilim deyə. Çoxlu şəkillər çəkdirir, ətraf hər tərəf Türkiyəli, İrandan gəlmiş turistlərlə, turist heyətləri ilə aşır daşır, hər kəs şəkil çəkdirir, hər kəs maraqla bu gölün gözəlliyinə, havanın sərinliyinə vurğun-vurğun buradan zövq almağa çalışır. Daha ətraflı məlumatı, Naxçıvan elə bir yerdir ki, o qədər burada detallar var ki, biz və mən çox bir şeydə təəccübləndim ki, biz çox şeydən məlumatsızıq Naxçıvan haqqında. Buranın çayları, buranın gölləri, buranın bulaqları haqqında bizə ətraflı məlumatı Naxçıvan Turizm Departamentinin əməkdaşı Salih Quliyev verəcək. Xoş gördük. Salam, xoş gördük hər birinizi. İlk öncə onu qeyd etmək istəyərdim ki, hər biriniz xoş gəlmişsiniz. 22 iyunda Naxçıvana təşkil olunan infotur çərçivəsində biz çalışırıq ki, sizlərə bacardığımız qədər Naxçıvanın Muxtar Respublikasının demək olar bütün belə gəzməli, görməli yerlərini, turizm potensialını, turizm məhsullarının imkanlarını sizə daha da yaxından çatdıraq. Biz indi Naxçıvandan səhər saat 10-da çıxdıq və Şahbuzdayıq və mən deyim ki, bizim yol boyu ən gözəl mənzərələr bizi qarşıladı. Ancaq o mənzərələr haqqında siz avtobusda məlumatlar verirdiniz, mən qeyd edirdim. Tamaşaçılarımıza bu məlumatları verməyinizi xahiş edirik ki, biz Şahbuza qədər haralardan keçdik, nələri gördük və indi Batabatda bizi nələr gözləyir. Təbii ki, şəhərdən hərəkət eləyəndə 60 kilometrə yaxın məsafədir ki, bu əraziyə çatmaq üçün 1 saatə yaxın yol eləyir ortalama maşına gəlmək üçün. Bu ərazilərdən keçib gələrkən biz şəhər istiqamətindən Nəbatət bağından sizə də qeyd etdiyim kimi Nəbatət bağı haqqında vurğulamışdım. Burada dünyanın müxtəlif müxtəlif bitkiləri, flora və faunası burada qorunur və saxlanılır. Və bundan əlavə olaraq digər təbiət abidələrinin olaraq Heydər Əliyev adına su anbarıdır ki, Vayxır ərazisində yerləşir və burada su anbarına da gələn çay, Naxçıvan çayın suyu ilə qidalanır və bu çayda məhz gördüyünüz bu Batabat yaylağın ərazisindən başlanğıcını götürür. Və həmçinin onu qeyd etmək istəyirəm ki, Batabat yaylağı elə bir yerdir ki, buranı gözlə görmək, buraya gəlib yaşamaq daha gözəl bir hissdir. Yəni, onu qeyd etmək istəyərdim ki, bunu kamera arxasında, ekran arxasında görmək tamam fərqli bir hissdir. Buraya gəlib bu anı yaşamaq tamam bir fərqli bir his verir. Buranın havasını, ən azından gördüyünüz kimi yaşıllığı, təbiəti. Sərin, çox sərin. Çox sərin, təbii ki, bura yayda da çox sərin olur. Çünki dəniz səviyyəsindən 2200 metrə qədər yüksəkliyi mövcuddur buranın. Bəs Batabatın fərqi nədir? Orada bir zor bulaq var deyəsən. Bəli, bəli, indi elə onu da qeyd etmək istəyərdim ki, burada gəldiyimiz Batabatda bu göl, gördüyünüz bu göldən əlavə iki göl də var. Ümumilikdə üç göl mövcuddur və zor bulağın, yəni bulağın suyu ilə qidalanır və bu sulu bulaqlardan biridir, məhz həmin bu zor bulaq. Zor bulağın suyunda bəzən el arasında belə bir deyim var ki, bir dəqiqə və yaxud da 30 saniyə əlivi saxlama məsələsi var. Adın da yəni zor bulaq olması mənası da elə məhz bununla əlaqələndirir. Çətin bulaq. Çox yəni sərin bulaqdır, yəni buz kimi mənasında, yəni o cürə deyilə bilər ki, çox soyuq olur, çox sərin olur suyu. İstəsəniz özünüz də gedib müşahidə eləyə bilərsiniz nə qaydada olduğunu, siz də təcrübə eləyə bilərsiniz. Və bura gördüyünüz Batabat yaylağı da məhz Zəngəzur Milli Parkın ərazisinə daxildir və Zəngəzur Milli Parkın ərazisi
ərazisində bundan əlavə yani görəcəyimiz bir çox təbiət abidələri də mövcuddur. Həmçinin yolda gələrkən bir yol ayrıcı vardı. O yol ayrıcına Fərhad qayası və yaxud da Fərhad evi də deyilir. O istiqamətə də yol ayrılır. Fərhad qayası qayanın içərisindən yonulub hazırlanmış otaqlar vardı. Qayanın içərisində müxtəlif otaqlar var mövcuddur ki, həmin otaqlarda o zaman yani insanlar yaşayışı o cür, yani qayaların içərisində oyub o zaman o cür yaşayış tərzi formalaşmışdı. Mən sizə təşəkkür edirəm. Ətraflı məlumata görə bütün sadalanan Salim müəllimin də sadaladığı bütün o gözəl yerləri, tarixi yerləri biz sizə göstərəcəyik. Naxçıvan haqqında, Ordubad haqqında, bax bugünkü Şahbuz haqqında, Culfa haqqında o qədər ətraflı, o qədər yaddaşıma, istər kitabçama, dəftərçəmə o qədər qeydlər etmişəm ki, bunu 5 dəqiqə, 3 dəqiqə sığdırmaq mənim üçün çox çətindir. Naxçıvana gəlmək lazımdır, Naxçıvanı görmək lazımdır. Bura Zəngəzur Milli Parkının ərazisidir. Adı belə bir doğmadır, adı belə insanın ürəyini titrədir. Bu mənada hər birinizi Naxçıvana dəvət edirəm. İstər turist kimi, istər bir necə deyim bir soydaş kimi, burada bizim qardaşlarımız, burada bizim həmvətənlərimiz, burada bizə doğma olan insanlarında da o hənirti, o istilik, o gözəllik var. O mənada danışmaqda, bunları efir vasitəsilə çatdırmaqda çətinlik çəkirəm. Bax, bu isti, hərarətli münasibəti. Odur ki, növbəti buraxılışlarda daha ətraflı təqdimatlarla qarşınızda olacağıq. Hələlik bizdən bu qədər, söz sizdə. Çox sağ ol Ayşəm, ətraflı məlumata görə.